Başı ərşə dəyən dağlar, qaldır öpüm ağ saçından məni dərdə əyən dağlar. Işıq üzü görmüş Səhra Gülləri kitabı bir ildir, təxminən bir ildir Işıq üzü görüb və onu deyim ki, bu güllər haqqında bütün ədəbi orqanlarımızda, bütün qəzetlərimizdə 20-dən çox mənbələni, 20-dən çox yazı yazılıb, özdə möhtəşəm yazılar yazılıb və təxminən özü həmin yazıları kitab şəkilində yığdırır. Soruşdum, nə qədər səhv oldu? Dedi ki, 300 səhvəni artıq keçib. Deməli, bu kitab artıq özünə 300 səhifəlik bir kitabı, bir dəyərli
maraqlı məqalələri artıq yazdırıb. Həmin yazılardan, yazanlardan biri, yəni elə kitabın ön sözünü yazan Məmməd Dəmirçioğlunun özünə ustad bildiyi, müəllim bildiyi, elə mənim özümün də müəllim bildiyi, mənim özümün də kitabıma çox səmimi bir ürək sözlərini yazan möhtərəm alimimiz, ədəbiyyatşünas alimimiz, Bakıdan müraciət çəkib gələn Rüstəm Kəmal buyursun. Məmməd müəllim, Qərib müəllim, sizə bilavəsində müraciət edirəm. Və Qərib müəllimin bir sözü məni biraz çıxışımın əvvəlində biraz hərəkətə gətirdi. Qərib müəllim hər axşam xəbərlərdə Gəncə ilə Qazax hava haqqında məlumatda bir havanın içindəyik. Havamız birdir. Bu şairlər, yazıçılar, alimlər söz havasının içində niyə birləşməyiblər? Bax, mən bu sualı bilmirdim. Çünki əgər udduğumuz hava, eşitdiyimiz leysan, yağan qar, hamısı bizə doğma eynidirsə, bizim gördüyümüz biridirsə, bu söz niyə bizi birləşmir? Sözün havası niyə bizi bir araya gətirmədi? İkincisi də mən çox sevinirəm ki, nəhayət də bəlkə də bu bədbəxt Azərbaycan ədəbiyyatının bədbəxt tarixindən və bədbəxt taleyindən də irəli gəlir ki, bəlkə bu ədəbiyyat o bir qütbdən qurtulsun, yeknəsəhlikdən qurtulsun və Gəncə də mədəniyyətimizin paytaxtı kimi, sözümüzün paytaxtı kimi gəlsin. Bunun üçün buraya təzə qanlar gəlməlidir, təzə ruhlar gəlməlidir, təzə qələmlər gəlməlidir və Gəncə ətrafında olan bütün şeir ocaqlarını, sənət mərkəzlərini, ədəbiyyat məclislərini, irfan məclislərini birləşdirməlidir, birləşməlidir ki, Azərbaycan gücdə olsun. Nə qədər ki, Azərbaycan ədəbiyyatı, bu mənim subyektiv fikrimdir, nə qədər ki, Azərbaycan ədəbiyyatı bir qütbdə, bir şəhərdə yerləşir. O, Azərbaycan ədəbiyyatının tənəzzülünü gücləndirdi. Azərbaycan ədəbiyyatı Təbrizdə olanda, Naxçıvanda olanda, Gəncədə olanda, o yalnız dövlət kimi gücdə olmur, həm də ruhların dövləti kimi də gücdə olur. Və mən Qərib müəllim bu sözü, bəlkə də bu duaları ki, Gəncə ilə Qazax və Tali dili gətirdi, Kəlbəcər şairləri də, Kəlbəcər ozanları da buraya yığışdı. Və mən fikirləşirəm ki, bu qismətdən də bəlkə belədir, ədəbiyyatımızın taliyinə ümid var. Bugün Dəmirçioğlunun bayramıdır. Mənəviyyat bayramıdır, şeir bayramıdır, duyğu bayramıdır. Yəni, bir şairin ad günü əslində qalsa ədəbiyyatımızın təntənəsidir. Əslində ədəbiyyatımızı yada salmaq imkanıdır. Tariximizi yada salmaq imkanıdır. Bu xalq şairlərini yada salanda öz tarixini yada salır. Dəmirçioğlu göylə nəlləşən şairdir. Və Dəmirçioğlunun şeirlərinin bir dadı da ondadır ki, yurt yerindən, o incə dərəsindən, o qımqımıdan gələn işıq itməyibdir. Əslində Gəncədə şairi salamlamaq, ay qərb mənim, artıq bu Azərbaycana da bu sığortalanır artıq da, bütün artıq bunun daha qiyməti üstündədir, elədir mi? Kim əgər Gəncədə sınaqdan keçirsə, imtihandan keçirsə, mən elə düşünürəm. Belə götürəndə bizim poeziyamızın ad günüdür. Mənim simamda 60 illiyidir. Və buraya yığışan bütün dostlar, söz adamları, sənət adamları öz gözəl vaxtlarını, əziz vaxtlarını həsr edib bura gəldikləri üçün onlara təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Və bu 60 İllik ömrün nə təri yaşadım, təxminən belə bir şeirdir. Ta Adəmdən özümə cən, dünyanın
hər fəslini, hər anını yaşadım. Can evimdə Məhəmmədin, İsa'nın İncilini, Quranını yaşadım. Simurq verən lələhləri odladım, o dünyadan bu dünyaya adladım, qarğı neydə fələhləri odladım, qara sazda ürfanını yaşadım. Nəfəs alıb bu dünyaya qarışdım, olumuyla, ölümüyle barışdım, söz üstündə kəlmə kəlmə alışdım, Füzulini, qurbanını yaşadım. Şair oldum bir ahımın eşkinə, könül verdim ilahimin eşkinə, Xəlilullah İbrahimin eşkinə, İsmailin qurbanını yaşadım. Səs olub üfürdüm İsrafil surum, səsimin sirrini xəlvətdən sorun, soyulub doğranan həllaç mənsurun, can evinin viranını yaşadım. Nişan aldı, ofçu vurdu, ölmədim. Zaman zülmət, içim nurdu, ölmədim. Hər anımda ölüm durdu, ölmədim. Dözə dözə bu fanini yaşadım. Tüm varağa daş kitaba düzüldüm. Sözdən sözə, dildən dilə yol gəldim. Zülüm zülüm qayalardan süzüldüm, qətrə qətrə, gilə gilə yol gəldim. Sevə sevə eşq odunda hallandım, şarkı şarkı dodaqlarda ballandım, şırıl şırıl haqqa sarı yollandım, seldən selə, eldən elə yol gəldim. Dünya yalan, ömür talan, yol qalan, yol babamdı, yol atamdı, yol balam, qopuz üstə pərdə pərdə xalxalan, bəmdən bəmə, zildən zilə yol gəldim. Bəli, Dəmirçioğlunun yolu, bax, qətrə qətrə, qayalardan süzülə süzülə gəlib çatıb. Çox sağ olun, sözü verək musiqiçilərimizə. Thank you.
hasrətdir xumar gözünə günəş samağına şəkər dilinə Aşkarın xəlvətində vardım, tapa bilmədim. İlahi sevdalara yardım tapa bilmədim. Məst olub Tur dağında, yanırdım çırağında, Ariflərin bağında nardım tapa bilmədim. Mənə baxan göz varmış, kipriyində köz varmış, ürəyimdə söz varmış, yardım tapa bilmədim. O nəymiş göylə uçan, aləmə işıq saçan, bəndədən Allaha can vardım tapa bilmədim. Sevgilim, bir dünyada vaat
Bəzən deyirlər ki, Səməd Furqunu yaşadan onun yaradıcılığıdır. Və bir vaxt mən özümdən də bir təklif verdim ki, onun yaradıcılığından da öncə insanın özünün mənəvi dəyərləri olmalıdır. İnsanın özünün xüsusi müsbət keyfiyyətlərə cavab verən xarakter olmalıdır. Yəni insan onda hörmətli olur ki, o özünü cəmiyyətdə dostlar arasında, insanlar arasında özünü qoruya bilir. Yəni, özünün necə insan olmasını tanıda bilir. Məhəmməd Dəmirçioğlunu mən bir 15 il olar biz bir-birimizi tanıyırıq. Hələ 2001-ci ildə daha doğrusu, Məhəmməd Dəmirçioğlunun hələ 50 illiyi keçirildi. Biz orada da iştirak elədik. Və Məhəmməd Dəmirçioğlunun ən müsbət cəhəti, yəni bu cəmiyyətdə cəmiyyətlə işləyən insanlar bilir bunu. Elə insanlar var ki, özündən həmişə cəmiyyətə müsbət enerji verir. Müsbət enerji dağıdır. Və bugün mənim də şəxsən burada olmağım Məhəmməd Dəmirçioğluna olan böyük məhəbbətimdir, rəğbətimdir. Onun yaradıcılığından öncə, onun rəssamlığından öncə bir insan kimi böyük hörmətimin nəticəsidir ki, bugün mən buradayım. Məhəmməd Dəmirçioğlunun xüsusiyyətləri çoxdur, müsbət xüsusiyyətləri. Yəni, sadalamanın qıtrası deyil, bir heykəltaraş kimi, rəssam kimi, şair kimi, bir gözəl yoldaş kimi, dost kimi. Yəni, bütün cəhətlər Məhəmməd Dəmirçioğlunda müsbətdir. Belə insanları tək-tək olur cəmiyyətdə. Yəni, bütün bu müsbət xüsusiyyətlərə malik olan insanlar cəmiyyətdə tək-tək olur. Yəni, barmaqla sadalanası insanlardır. Məhəmməd Dəmirçioğlunun sözü tükəndiyi yerdə fırçası işə düşür, rəssamlıq başlayır. Və mən rəssam qardaşlarımızın birinin yaradıcılıq gecəsində və özümün də praktikamdan belə gəlir ki, bir yazar kimi, sözün qutardığı yerdə mütləq rəssam fırçası işə düşür. Onu öz təsəvvürlərinlə, öz xəyallarınla yaratmağa çalışır. Məhəmməd Dəmirçioğlunun yaratdığı bütün əsərlər gözəldir. İstər rəssam kimi, istər heykəltaraş kimi, yəni bayaq çıxış edən dostlar da dedi, məsələn, Akif Səmədin gözəl büstü, buna əyanı sübutdur, bir heykəltaraş kimi. Bir rəssam kimi, mənim şəxsən 98-ci ildə çıxan Deyim Vüqarına Əyməsin Atam adlı kitabın rəssamıdır. Yəni, birinci, ilk dəfə. Sonralar biz nəşr etdiyimiz kitabların əksəriyyətinin rəssamı Məhəmməd Dəmirçioğludur. Məsələn, biz Xəyyat Mirzənin bizdə cizgiləri var idi, onun şəkli yox idi. Məhəmməd Dəmirçioğlunu elə yaratdı ki, sanki çoxdan onu görmüşdü. Yəni, bunu ancaq Məhəmməd Dəmirçioğlu çəkə bilərdi, onun rəssamını. Və bir daha öz qardaşımıza minnətdarlığımızı bildiririk. 60 illiyini təbrik edirik. Biz çox 60-lar görmüşük. Çox 60-ların keçirildiyinin şahidi olmuşuq. Bugünkü 60-ın marağı ondadır ki, biz Gəncə torpağında görüşürük. Mən Gəncə ziyalılarına salamlayıram, onlara uğurlar arzulayıram və minnətdaram ki, bugün gözəl bir insanla, gözəl bir şairlə, gözəl bir yaradıcılıq gecəsi keçirirlər. Hətta bizim burada olmağımızın özü də bir, yəqin ki, tarixi hadisədir. Mən gəlməzdim söz oyununa, imrələri görüb gəldim. Ürəyimi saf ruhlar üçün göy üzrə sərif gəldim.
Arafda gördüm sıratı, yedi rəngdə yedi qatı, yəhərləyib yedi atı, yedi dona girib gəldim. Tapanmadım sir adamı, tapanmadım pir adamı, olanmadım yer adamı, adamlara qərif gəldim. Adamlara qərif gəldim. Mən qardaşımı öpür bağrıma basıram, ona neçə-neçə atmışlar arzulayıram və birlikdə hamısını qeyd eləyək, xoş günlərin şahidi olar. Gəncə şairlərindən və bu işin təşkilatçılarından bizə dəstək olan İnqilab İsaq buyursun. Əvvəla hamı salamlayıram. Doğrudan bugün sözüm çox mübarək günüdür və mənim üçün də doğrudan bugün Məmməd Dəmirçioğlu, qəribə bir tisimindəyəm Məmməd Dəmirçioğlu. Mən əslində Məmməd Dəmirçioğlu ilə darıxdığım bir gündə görüşdüm. Gün o gün idi ki, qəribə bir ağacın kölgəsində oturub və özümlə söhbət edirdim, ağaçla söhbət edirdim, bulaqla söhbət edirdim. Amma nədənsə nə təbiət, nə içimdəki söz məni bu tisimdən çıxara bilmirdi. Və təsadüfən Məmməd Dəmirçioğlunun bir kitab əlimə keçdi, Səhra Gülləri və o güllə və həmən səhrə ilə tanış olandan sonra və gördüm ki, ilahi, yer üzündə insanın tənhalığını axtaran, insanın darıxdığı məqama yol gələn bir söz yolu da var imiş. Bu yol Məmməd Dəmirçioğlu yoludur. Məmməd Dəmirçioğlunun poeziyasının qəribəlikləri nədir mənim üçün? Məmməd Dəmirçioğlu əslində bugün söz aləmində çox bir qəribə sıxlıq var, bir söz bürküsü var. Bu söz bürküsünün içində Məmmədin şeirləri, Məmmədin şeirlərinin ruhu təbiətə, cəmiyyətə, insana sanki bir xeyirxahlıq əli kimi uzanıb. Və bu əl sanki bir yarpağın səsini, sanki bir çayın pıçıltısını, sanki bir baba ruhunun qəribəliklərini və bir daşın kölgəsini, bir ömrün unudulmuş bir anını insanlığa bəxş edir. Və bu mənada Məmməd Dəmirçioğlu mənim üçün və bu poeziya, bu söz yaxşı mənada bir sirdir. Hit filosoflarının gözəl bir sözü var. Deyir ki, sirrini qəlbində elə saxla ki, hətta qəlbin də onu tapa bilməsin. Çox qəribədir. Bu poeziyanın içində də və bir sirr var. Amma Məmməd Dəmirçioğlu bu sirri nə qədər saxlamaq istəsə də, biz o sirrə tərəf getdik və sirrin çox məqamlarına agah olduq. Qardaş, səni təbrik edirəm və Allahdan arzu edirəm ki, bu görüşlər çox olsun. Gəncə doğrudan elə bir yerdir ki, elə bir yurtdur ki, və bu söz üçün tələsən məqamlardan biridir, ocaqlardan biridir. Gəncə yaxşı mənada, bəlkə də sözün peyğəmbərlik ruhunun çöktüyü bir yerdir. Və bir də mənim üçün bugün ona görə müqəddəs bir gündür ki, bugün Məmməd Aslan bizim tədbirdə iştirak edir. Və bir daha hamınızı təbrik edirəm, hamımızı təbrik edirəm və bu səsi eşidən və nə vaxtsa efirdən indi eşidəcək bütün oxuculara, bütün tamaşaçılara deyirəm ki, dünyada hamımız üçün gözəl bir şair gəlib, Məmməd Dəmirçioğlu. Tanrı bizi qorusun, Tanrı sözü qorusun, Tanrı Məmmədi qorusun. Çox sağ olun. Xəzəngül xanıma, şairə gəncəmizin ən gözəl qadın şairlərindən olan Xəzəngül xanıma söz verim. Mən bütün iştirakçıları salamlayıram. Bu məclis məndə elə gözəl duyğular, elə ilahi bir nətər deyimi, mənzərə yaratdı ki, mən bu duyğuları sözlə ifadə edə bilmirəm. Gözəl bir məclisdir. Sözlə sazın vəhdətindən yaranan möcüzə sferası yaranıb. Və bayaq danışdı Rüstəm Kamal qardaşımız, dedi ki, Məmməd Dəmirçioğlu həmişə göylə əlləşir. Və mən həmin anda düşündüm ki, doğrudan da insan o vaxt, yəni şair o vaxt şair olur ki, o göylə əlləşir. Məsəlində ruhu... Xəzəngül xanım özü də göylərlə əlləşən bir şairədir. Hə, göylərlə əlləşəndə insan şair olur. Elə ki, yerə gəlirsən, həmin dəqiqə şair olmursan. Çünki insan hər an şair ola bilməz. Elə anlar olur ki, insan şair olur, elə anlar olur ki, adi adamlar. Və mən Məmməd Dəmirçioğluna göylə əlləşən, ruhu göylərdə pərvaz eləyən, həmişə göylə sözünü deyən bir şair kimi tanıdığım üçün həmin o göy arzusunu yenidən ona, göydə əlləşmək arzusunu ona arzuluyuram. Haraya çağırır telli saz məni.
Könlüm uçurur kədər qəmsəli, bir yana çatmır arzumun əli. Ürəyim bir eşqi yanan məşəli haraya çağırır telli saz məni. İnsana istəyəm, insana acam, min dəfə boşalsam yenə də olacam. Özüm bir köməyə haya möhtacam, haraya çağırır telli saz məni. Düşübdür ürəyim, düşüb ovçuna, ay könül ovçusu ovunusuna, ov qovuşa bilmir öz ovçusuna, haraya çağırır telli saz məni.